Az təminatlı şəxs kimi ünvanlı sosial yardım almaq istəyirsiniz? Bunun üçün çoxsaylı sənəd toplamağa ehtiyac yoxdur. Sadəcə notarial qaydada təsdiq edilmiş təmsilçilik barədə ərizə kifayətdir. Bundan sonra e-sosial.az portalına daxil olmaq, e-xidmətlər bölməsindən ünvanlı sosial yardımı ilə bağlı müraciətin edilməsi elektron xidmətini seçmək lazımdır. Xidməti seçdikdən sonra VEMTAS giriş interfeysi əks olunacaq. Açılan pəncərədə ailəni təmsil edən şəxsin şəxsiyyət vəsiqəsinin və notarial qaydada təsdiq edilmiş ərizənin nömrəsi daxil edilməlidir. Ailə üzvlərinə dair tələb olunan məlumatları sistemə daxil etdikdən sonra ekranda ailə üzvünün orta aylıq gəliri barədə hesablanmış məlumat əks olunur. Prosesin sonunda isə müraciətinizin qeydə alınmasına dair bildiriş təqdim edilir. Vətəndaşın məlumatları elektron emal olunduqdan sonra ərizə bəyannamədə göstərilən məlumatlar maddi məişət şəraitinin müayinəsində öz təsdiqini taparsa, vətəndaşın orta aylıq gəliri ilə ehtiyac meyarı arasındakı fərq hesablanaraq ünvanlı sosial yardım təyin edilir. Şəxs üçün bank hesabı açılır və məbləğ hər ay bank kartına köçürülür. Qeyd: Nazirlər Kabinetinin qərarına əsasən, artıq ünvanlı sosial yardım almaq hüququna baxılan zaman ailənin götürdüyü kredit nəzərə alınmır.